Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigintaseptum kanalındasınız və keçəl atan macəralarına davam edirik. Buna da burada. Nəsə var amma götürə bilmirəm. Keçən bölüm xatırlayırsınızsa, böyük əjdahanı öldürdü, hələ sürməyib meydi. Atrey hana ala? Atrey! Bu hit orada mağarada gözləyir. Mağarada gözləyir. Hə, və keçən bölüm dağın başına çıxmağa çalışırdıq. Bu bölüm dağın başına çıxırıq. Biraz əvvəl deyir marallarla, maral ovluyurduq. İndi gör nələrlə dalaşırıq. Deyir biz uduruq. Deyir biz uduruq çünki bizim hədəfimiz var. Deyir, hə, zordur. Prosta güclü olmaq zordur. Başa düşürsən? Hə, başa düşürəm. Sən atan biz həm dələr eləyib. Aha. Aha. Ey, dayan. Nə oldu, hə? Gəlmə. Nə bu, hə? Bu nədir? Bu nədir? Ruh onun içinə girdi, indi mənim üstümə cümdü. İ vso. İ vso. Bu qədəm. Hə, nə olur belə eləyəndə? Mən də elə bilirim ki, bunları partlada biləcəm. Partlamır ki bu. Apta buradadır. Qəşək. Uşaq nə deyir? Deyir, bu qırıldı, amma qırılmadı. Nətər olur? Kristala vurdum, amma yenə də ışıq saçır. Bir də vur. Aha. Bu, onda elə bir şeydir ki... Mən bunu yuxarı çəkməliyəm, göz. Mən bunu yuxarı çəkməliyəm ki, mən kimi loxlar bunu partladıb aşağıda. Partlat. Partlat. Aha. Zəhləm gedir bu uçan krevetkalardan. Bu, axmaq bir şeydir. Sonra başqa yenə yuxarıda var. Yox, şüso da. Bir dənə buydu. Aha. Gedək. Gedək, gəl Atrey, gəl. Nə qəşə hoppandala. Gedək. Gedək dağın... T düyməsindən oxların növünü dəyişə bilirik. Uşaq zamıqaniyə verir. Bir dənə buna bax. Gəl, o. O. O, olmaz axı belə. Buna bax. O, o. Aa, bu. Bu, hə, bu axı. Aa, bu mavidir, dayan. O mənada mavi yox. Bu... Gözlə görüm, yadımdan çıxdın ağarıram. Bu şeydir. Nədir? Bunu... Şeylə vurmaq olmur, baltayla. Ona görə bu... Bunu ancaq belə təpiklə, yumruqla. İyi, baba, eləcəniz çırpırsan, iç halatını dağıdırsan. Qəşək, qəşək, qəşək. Dayan, dayan. Yenə çoxaldılar bunlar. Hə, yox, bu il içindən çıxan. Aha, Liosta. Uğraşdı Liosta. Tak, bu nədir burada? Burada heç nə yoxdur. Vəsə, elə bir dənə o. Yaxşı. Hop, o. Aha. Səs eşdirsiniz, yoxsa... Eşdirsiniz, eşdirsiniz. Nə var? Nə varlar, hə, bunlar? Kimə staj eləyirlər bunlar? Bir,
2 3 Yoxsa yox. Şart şart. 3-cü 2 1-ci 2 dəfə dəydi. 3 dəfə. Öldüm. Davay, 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 tez tez görmə. Niyə öldüm? Hansı ara öldüm? Yen öldüm. Niyə? Ay. Yox, oy dur, hə, sən durdun, dedim mən də durdum sıraz. Yəni mən niyə canım, mən niyə belə tez öldüm? Dördüncü səviyyədə hamısı, onu bildim. Davay, hop. Buna bax, buna bax. Yarsız əsiz. Olmaz axı belə eləmək. Gözdə, vav, vav, filfil o. Gözdə bunu vurum, ay sənə nə qəşək dəydi. Dəni, buna təsir edir balta. Aaa! Deyən, mən niyə daş işlətdim? Təzdən dirilərdim də, qaydardım. Öləcə... Bu nədə ala? Diyanın, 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 diyanın. Mən belə loxluq eləmirdim, gözləyin. Gözləyin, gözləyin, gözləyin. Biraz, biraz da səbirli olun. Mikrofonu biraz yuxarı, hə, vəsio. Mikrofonu düzəltdim biraz. Deyən, mən belə loxluq eləmirdim. 1, 2, 3, hə, 4. Davay, at görün bunlara. Şak, şak, şak. Uşağa vururlar, qəşək. Hə, belə eləmirəm bayaqdan. Bayaqdan da bunlarla əlləşirəm. Döşə də bunları belə-belə. Bir dənə də belə. İf, vəsio. O bir sana. Bunu götürürsəm. Aha. Xiyar sənə sən. Bir dənə də belə. Qəşək. Döşəf. Qoyma atırıq. Atan qoyma, atan da öllə. Atan qoyma öllə. Qoyma atanı döyürlər. Vəsio. Aha, bu nədir? Borculuq simbolu nədir la? Borculuq işarəsi. Elə şey də var. Bu nədir? Bir dənə tı düyməsini vur, görüm o nədir. Partlat görüm nədir. Nə var orada? Mənə şeyləri partlatmaq heç vaxt bezdirməyəcəm. Bezdirməyəcəm mənə şeyləri partlatmaq. Mən də. Aha, bu onda irəli getməyimizdir. Gəlin geri qaydağın birinci. Partlat görüm onu. Qəşək. Bu nədir bu? Ha, hekayə. Gözlə görə indi nə ağıl danışacaq. Bu İmirdir. Mama danışmağa başlamışdı. Mamam danışmağa başlamışdı, amma... Amma deyir, balacaydım, başa düşməmişim. Diyan, bu mənzərə mənə tanış gəlir, daha doğrusu bu söhbət. Deyir ki, nəhənglər İmirin qolunun altından dirilməyə başlayır, yaranmağa başlayır. Bu, bilsiz nəyə oxşuyor? Bu, Attack on Titans'ın şeyinə, mifologiyasına oxşuyur. Orada da titanların ən birincisi İmir idi, İmirdən yaranır hamısı digər titanlar. Maraqlıdır. Onda belə çıxır ki, Attack on Titans... Yəni, titanlara hücum, ya titanların hücumu animesinə kim baxıbsa bilər. Orada da belə bir oxşar tema var idi. Deməli, sən demə, Skandinaviya mifologiyasından bağlıymış. Vav. Vav, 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 yeni bir şey öyrəndim. Bunu açım, hə, bunu təbii ki bağlıdır, yoxlayıram ələ. Bu nədir belə bu arada? Mən də ata bilirəm. Aa, can dirildi. Yox, öldü. Sən öl, öldü, nədir? At da bir dənə onlara o çiçək, ay, quşlardan çiçək nədir var?
Hep burası belə oynuyorsan, böyle uzaktan vursan, o birisi şey atar. Onda. Gözleyin, bir tane gücümüz var. Babayla qaytarabilirik. Qəşəy. Qəşəy. Kratos'a da ləzzet elədi. Bilirsiniz, Kratos hisslərini deməyi sevmir. Ama nəsə məmnun qalanda nədənsə sıra dövürüm. Razı qalan kimi sırazı. İndi gözlə görməyə. Bunu ataq ora. İyi, belə vur görüm ona. Aha, qəşək, gəl oxu görüm bunu. Oğul, bura. Əmr edərsiz, komutanım. Həh. O, deyəmə, elə maraqlıydı. Nə maraqlıydı, denəm biz də bilək. Nə əlavə elədin? Uzun müharibənin qəddarlığı. Aha, nəhənglər çürü sevir, nəhənglər sülh istəyirdilər. Magni Modi. Nəysə, əfsanəyə görə Midgard çökəcəkdi. Çünki tanrıların müharibəsi gedir, nəsə belə fason bir şey. Aha, gözlə, indi buranı... Oh, daşları gördüm. Daşları görməyinə gördüm. Bir də burada daşım. Qəşək. Bir dənə şey, burada bu sandıq. Oy, sənin an. Oh. Sən orada nə gəzir, nə uğraş. Uşaqlar, heç məsləhət görmürəm. Heç bir oyunu qaranlıqda oynamayın. Gəl bura. Gəl, mən sən 5-ci nöqtədən təpik qoyum. Köməklə, oğul. Ha, bunu da sən öldür, ay sağ. Üstündə nəsə bənövşəyə bir şey vardı. Qəbrin içindən çıxan bundan çıxdı. Aha, nəsə işarə al götürdüm. Bir də qəşək material. Yaxşı. Yaxşı, bizə bilsiniz nə lazımdır? Bizə o sandığı açmaq üçün 3-cü işarə lazımdır. 2-ci buradadır. Ha, burada. 2-cinin yerini bildim. Bir dənə qalıbdır. Bir dənəsə hardadır? Çox qəribədir. Qəribə deyil, gözlüyün görüm, tapacam dəqiqə. Buralarda olmaz, buralar artıq zonadan çıxışdır. Buralarda harda olar ki? Bəlkə aşağılarda zatda hardasa görünə buradan. Dək, əlim dəydi o... Yuxarılarda yoxdur. Da, buradan gəlmişik biz. Buradan gəlmişik. Gəl, bəlkə buranı bir də təzdən çəkə. Bəlkə oralarda yuxarılardadır. Götür, görüm. Çıxaq yuxarı. Məncə burada da hardadırsa. Yəni, buradan görünəcək azından. Yəni, mənə elə gəlir. Və giriş var. Yox, giriş yoxdur. Burası dağılmış otaqdır. Aha, yaxşı. Üçüncü işarə hardadır. Üçüncü işarəni tapmamış, təbii ki, buradan getməyəcəm. Sadəcə olaraq necə gizlədilib bu? Mənə elə gəlir ki, elə bir yerdə gizlədilib ki, çətin olsun görmək. Mən oyuncu olsaydım, hara baxmazdım? Elə bir yerə baxmazdım ki, yanlara falan. Və ya... Elə bir yerə baxmazdım ki, normalda ora baxa bilməyim. Bu nədir orada aşağıda? Yox, o işarə heç nə deyil. Buralarda deyil.
Burad Kratos çıxa bilmir. Ən optimal variant Burad baxış olaraq. Ora onsuz fırlanmır. Ətrafda görmürəm HR-də. Biri orada, biri orada. Uğraşdı bunu çox pis yerə gizlədiblər. Ha, hardadsa. Təbii ki, mən taxtanın üstündə zatda deyil təsadüf. Hə? Yataqdan altında. Taxtanın altında olmaz yox. Nə gəzir taxtanın altında? Buralarda zatda bir yerdə. Bəlkə buralarda lap əvvəllərdədir. Yaxşı, əsəbləşmə. Tapazıyıq, tapazıyıq. A, yox, buzymış o sadəcə. Buralarda bir yerdədir bəlkə. Bəlkə buralardadır. Bir gözdə görün. Rumba zad yox, gözdə rumba zad yox. Onu işi yandırmışıq. Bəlkə buralardadır. Oğraşdıq. Necə də tapdım onu, necə də məntiqim qəşəng işləyir. Əslində gecə vaxtı məntiqim işləməməli standart olaraq. Amma bu dəfə işlədi. Nə tapdım? Alma. Uf, yaxşı ki qaldım, axtardım. Canım biraz da çoxaldı. Qəşək. Canım indən sonra biraz da çoxala bilər. Vəssalam. Çünki cəmi 9 dənə də dediyim bildiyim qədər alma. Atrey yanıma. Soyuq oldu. Yəqin ki biz yuxarıya yaxınıq təpəyə, dağın təpəsinə. Az qalıb ana. Aç görmə ya. Aç bizi nə gözləyir burada dağın başında. Nədir ala dağın başına yaşıldı. Ona bax, dağın təpəsi az qalıb. Çox yaxınıq. Lyamka lopnula, kogda my drались s drakonom. Ничего, вроде держится. Stoy. Gözdə. Bu nədir ala bunu? Oxları yığdığı sumka yoxdur. O zədələnibdi, cırılıbdı kəndiri. Kratos indi onu əsl ata kimi düzəldəcək. Ay da qara bax. Nə qəşəng dala qar. Fırran. Сломанный колчан замедляет стрельбу. Xarab olmuş sumka, indi bilmirəm bunun adı nədir. Deyir, sürət azaldı. Пока сойдёт. Hələ ki gedər. Хорошо. Yaxşı. Mənə də gəlir, yoxsa Kratosun səsi dəyişib. İdi. Get. Zor da iş edir, get. Ay da Qarabağ. Ay da. Düzdür, belə super maksimal keyfiyyət deyil. Yəni qrafikanın belə alt belə deyim də ultimate qrafika deyil. Ən üst səviyyə. Amma siz baxın da bu qara. Yəni əvvəl siz xatırlayıram, birinci God of War-da PlayStation 2, yəni köhnə texnologiya falan belə şey heç təxmin eləyə bilməzdi ki, neçə il sonra bu belə gözəlliklər olacaq. Niyə belə eləmirəm? Digit. Digit. Ada bunu vecinə deyə ləxə, buna təsir eləmir. Buna təsir eləmir. Buna təsir eləmir. Liosta. Gözlə. Aha, oha. Gəl bura. Oho. Quş görmə dağın təpəsindən. Nə qəşəng də bura dalaşmaqsa. Digit. Digit. Uğraşa baxa. Dağın təpəsindən tük görüm. Nə zor da dığıranıb tükürlər həqiqətən. Öl elə. Köp oğlu. Nə babat yıxılır ha. O, git, dığırlandı. Gözlə.
getdi. Qəşək. İşləyir, bunlara işləyir. İminli o parıldayanlara işləmir. Bu priyom ləzzət eləyir də, baltanı atıran fırdiri. Necədir? Gedər. Deyərim, mənə elə gəldi, yoxsa Kratosun səsimi dəyişib? Kratosun səsi belə deyildi. Elə bil, səs aktyorumu dəyişib. Aha, bu nədir, bu nədir burada? Elə döyüşçülərin popüsürünü yığıram ancaq. Burası da bahalı popüsür də. Aha. Ayda, bunu aça bilmirəm. Ola nə vaxtsa qayıtmalıyam ona, belə çıxır. Yadımda qalsa qaydaram. Deməli, nə isə götürməmişəm hələ də. Sən də bunu eşidirsən? Hə, sus. Тот человек, что приходил к нашему дому. Ты же вроде убил его. Мимир? Мимир чем дала? Судя по следам, татуированный человек теперь ходит с малым ребенком. Куда они держат путь? Aha, kimsə danışır Mimirlə və o birisi uşaq deyir ki, bizim döyüşdüyümüz adamdır. Deyir, sən ən ağıllısısan yaşayanlar arasında, deyir, həm də ölənlər arasında. Твой отец не освободит меня, Бальдер, и не даст тебе меня убить. Тебе нечего предложить мне, так что бери свои вопросы, свои угрозы, своих тупых дуболомов и проваливай. Aha. Biz hələ qayıdacağıq və ikinci gözün çıxardacağıq. Yadında saxla, biz hər yerdəyik. Elə də olacaq, eləmi? Aha, kimsə gəlib sorğu sualı eləyir Mimiri. Mimir kimdir bilmirəm, amma deyəsən bir gözünü çıxardıblar ki. Və ondan əlavə olaraq, Baldur, Baldur kimdir? Baldur nəsə mənə tanış gəlir, amma yadıma sala bilmirəm Baldur hardan xatırlayıram. Dən çıxaq görək, gədələr getdilərmi? Və bu nə, bu nə ağacdır dağın başında? Ha, aşağı düşməliyik. Qalxmaq üçün aşağı düşməliyik. Düz başa düşdüm, hə. Düzdür. Qalxmaq üçün aşağı düşməliyik. Maraqlı da o sorğu sualı, özdə sorğu sualı eləyənlər bizi soruşurdular. Ey, deyir, tatulu gədə indi uşaqla gəlir. Yəni, bizi soruşurdular. O da deyir ki, mən bilmirəm, aradadılar. Bu nə dala? Nə qəşə yerdir? Aaa, adın çək qulağını bur. Döyməli adam və balaca uşaq. Onlar axasicə get, gör, gediblər ya yox. Dediyim elə. Он не знает, кто ты. О, bilmir ki, sən kimsən, və məni məmnun eləyir bu. А ты кто? Sən kimsən? Величайший посредник для богов, великанов и всех созданий. Bütün, в общем, 9 dünyanın bütün adamlarının ən yaxşı nümayəndəsi. Bütün dillərdən danışıram, bütün hər yeri bilirəm. Mənim adım Mimirdir, mən insanlar arasında ən ağıllısı və sənin bütün suallarına cavab verə bilərəm. Зачем мы нужны сыну? О, Одинин оğluna nə biz nəyə gərək? Ну ладно, в моих знаниях бывают. Bəzi şeyləri bilmirəm deyir. Один məni 109 il bundan əvvəl bura yapışdırıb. Я догадаюсь. Мən ağıllıyam, tapacağam. Söz verirəm, просто vaxt ver mənə. Getdilər onlar, getdilər dediyim kimi. Ağıllıq eləmə. Она хотела. Чтобы мы развеяли ее прах на самой высокой вершине всех миров. О, братишка, так тебе нужно совсем не сюда. Ага. Самая высокая вершина-то не в Мидгарде, а в Йотунхейме, стране великанов. Ого, поха чтыш. Поха чтыш. Может этого быть. Ола bilmez. Ола bilmez ki poha düştük. Görün. Der ki anası vəsiyyət... Yotunheim ən sonuncu körpüsüdür. Barmaqları oxşayan görürsünüz. Ən hündür zirvə oradır. Bəlkə mostdan gedək, bizim bir rostumuz var.
И знать эту руну может только великан. Но все они очень давно покинули мир. Ой, да, цок, кайрбе, темалар гедер. Но сегодня ветра судьбы подбросили вам странное совпадение. Ага. Ведь бахтыныз есть лишь один человек, который поможет вам попасть туда. Ага. И, к счастью для вас, я сегодня ага. не занят. Tema nədir? Anası vəsiyyət eləyib ki, ən hündür zirvədə atın məni, külmü. Amma deməyib hansı zirvədə. Və məlum oldu ki, ən hündür zirvə Jotunheim dünyasındakı, nəhənglərin dünyasındakı zirvədir. Və o dünyaya getmək üçün bütün keçidlər bağlıdır. Çünki dediyimiz isə Jotunheim. Но, к счастью, тело и не нужно. Надо лишь найти того, кто оживит мою голову с помощью древней магии. Магии? В лесу живет ведьма. Она это умеет. А захочет? А сможет? Попробуем. Не сможет. Ты будешь мертв. Он ведь пытает меня. Каждый день, брат. Брат, брат назад на ночь, раф, лично, поверь мне. Его фантазия безгранична. Ну, вовы. Каждый день. Это. Bu bunu bura niyə belə şey eləyib ki, Odin? Odin şəxsən gəlib bunu şey eləyir, işgəncələr verir hər gün. Просто niyə? O da deyir başımı qopart, apar sonra dirildərsiz. Сперва послушай, мало ли как. Брат, bir dənə birinci qulaq as. Мальчик. Balaca uşaq, nə qədər gec ona desən, kim olduğunu ona, daha çox səni əsab, sənə nifrət eləyəcək və səni bağışlamayacaq. Yəni, tez vaxtında deməlisən. Yəni, o deyir ki, deyir, bəzi şeyləri bilməsə də olar. O da deyir ki, mənə problem deyil də, yəni. Ha, vəsio, öldü. Nə, sözü dedi ki, başımı qopar, sonra aparıb dirildərsiz başımı. İf, so. Başını bağladıq, indi bütün yol boyu bunun başı bizim göt tərəfimizdə fırlanacaq da, yəni, ona bax. Burası bir gözü var, bir gözü yoxdur. İkinci gözü görən oradadır. Mimirin başını apar, cadugərə ver. Qısaca izah edeyim sizə vəziyyəti, çünki bilirəm, siz də təkərə düşdünüz. Bu Mimir idi. Dünyanın, bütün dünyaların, 9 dünyanın ən ağıllı adamı və nümayəndəsi idi. Odin hansı səbəbdən bunu bura bağlayıb 109 il bundan əvvəl. Və o da budur 109 il bundan əvvəl, o da budur 109 il. Odin hər gün gəlir, onu işgəncələr verir. Peçin Odin qoyur. Hə. O da deyir ki, hə, Odinin yəni fantaziyaları sonsuzdur. Yəni gəl fikirləş də mənə nələr eləyir. Kim bilir nələr eləyib də. Hə, vəbşim. Tema nədir? Bunun başını niyə qopartdıq özümüzdən aparıq? Bu dedi ki, başını qopar, apar, sizə kömək eləyim. Nədə kömək eləyim? Dediyim kimi, bunun anası deyib ki, ən yuxarı, bunun arvadı, uşağın anası deyib ki, mən ən yuxarı zirvədə, ən hündür zirvədə külmü yay atın havaya. Ən hündür zirvə Jotunheim dünyasındadır. Jotunheim də nəhənglərin dünyasıdır və az öncə dediyim kimi, onların dünyasına giriş bağlıdır. O aşağıdakı Türun məbədində keçidi görmüşdünüz. Ya bütün dünyalar var, ora yoxdur amma belə keçidi, gülləsi. Həmən güllə yoxdur deyə gedə bilmirik. Mimir isə deyir ki, bu gün sizin bəxtiniz gətirdi, mən boşam. Yəni 109 ildir boşam deyir. Və sizə kömək eləyə bilərəm. Çünki nəhənglərin dünyasına keçmək üçün yeganə bir keçid qalıb, həmən keçid gizlin runla, yəni gizlin işarə ilə gizlədilib mi deyim, bağlanılıb mı deyim və həmən onu ancaq nəhəng bilər. Həmən o gizlin işarəni. Və gizlin işarəni kömək tapmaqda bu tapacaq bizə. Bu Mimir. Və ona görə bunun başını cadugərə aparırıq. Heç nə bu qədər. Və burada nəsə maraqlı bir şey var. Balaca gəl göt görüm, aç görüm. Nədir bu? Bu deyəsən Muspelheimdir, nədir o? Onun açarıdır. Hə, deyir, təzliklə Muspelheimin runlarını tərcümə eləyəcək, nəsə belə bir şey. Nəsə, Muspelheim belə bir temadır ki, başqa bir dünyadır. Və deyəsən, bu oyunda əlavə dünya kimi gedir də, yəni əsas oyun sücretindən getmir. Aha, buradan düşsəm, yox, düşə bilmirəm. Nə, baxaq görə, Jormungand buradan görünür.
Jormungand bilirsiniz de kimdi? Jormungand şeydi. Bizim o ilanımız. Uyda. Bir de ona bakın. Baxın. Yok gözü buna bak. Başı bu tərəfdədir. Bədəninə bak. Gəlir buradan belə, belə, belə. Uuu, bədən ona bak. Nə boydadır la bu? Fikirləşin ki bu torla dalaşacaq. Bu arada bu nədir la? Burada 8 falan var. Bax, elə bir kimsə uzanıb ölüb burada. 8 falan. 8, hətta balta. Yoxdur, balta əlimizdəkidir, bu 8. Bu arada baltaya fikir verin, balta yaman dəyişib ha. Balta əvvəlki kimi deyil, belə qəşəngləşib balta. Balta əvvəl pastı bir şey oxşuyurdu, indi buna bax. Qızıllı falan. Nəsə, gedək, başqa yolumuz yoxdur, onsuz da burayla getməliyik. Gedək, Mimirin təpəsini verək şeyə. Ты помнишь путь к дому ведьмы? Zadgarın evinə yolu tanıyırsan, ya xatırlayırsan. Ha, в общем, deyir o qırmızı yarpaqlı ağaclar yoxdur, oradadır, orada yaşayır. Nəsə, Mimir yaxşı idi deyir, sən də onun başını kəstin. Özü dedi, kəsmə də kəstim də. Deyəm, bu deyəsən zadgarın evinə keçid idi. Gözü görün, burada nəsə var. Hə, mənim intuisiyam çox güclüdür. Və məntiqim güclüdür. Və ya sadəcə level design yaxşı bilən. Suallar, cavablar isə azdır. Aç görün buranı. Bura bizə cadugar buranın açarını vermişdi. Ki istədiyiniz vaxt gələ bilərsiniz evinə. Aha. Cadugarın evi hardadır? Burada. Ay bilə. Bura nədir? Fafnirin şeyi. Bura arvadın evidir. Bura başqadır. Hə, bura gedə bilirik. Başqa heç nə edəmirik. Amma belə baxanda burdan bura uzaqdır. Nəinki burdan ora. Ona görə də gəlin bunu götürək. Buna Jormungand burada da var. Gəlin bura gedək. Hə, getdik. Aha. Arvad xatırladığım qədər demişdi ki, cığırdan çıxmayın. Sən, ne sходи с пути. Aaa. Aaa, burada buna bax. Var, yol yox. Uyda, bizim evimizə Baldur gəlib. Tanrılardan biri. Və sən ondan dalaşdın və qalib gəldin. Hə. Odinin oğlu, Thorun qardaşı. Uy, bulo. O Tatolu qaqaş, Thorun qardaşıymış, Baldur, Odinin oğlu, o bizim evimizə gələn gədə, hansı ki basıb çırptıq, mazaxist olan. Uşağın suallarına bax. Не время сейчас для этого. Uşaq deyir, sən də deyəsən öz türünün sonuncususan. Bu nədir? Öz türünün sonuncususan da ona görə də danışmaq istəmirsən özün haqqında, nə bilim öz ailən haqqında, bizdən əvvəlki ailən, atan, anan, hardansan. Nəsə uşağın çoxlu sualları yaranır, fikir verdiniz? Nəsə ilan haqqında da nəsə dedi, sadəcə unutdum. Brok. Ya oxuya bilmədim. Brok. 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 Hədi nədir? Qoy yeməyimi yeyim də sakitcə. Qulağın dibindəki qışqırmıram sən ki. Köbəyində eşələnəndə qulağın dibində qışqırmıram ki sən. Əddai tənhalığımı narahat elədiniz. Dək ki, gəlin sizə qonaq olun. Az deyilik. Zor, onsuz da təklif eləmirdim. Qardaşını görmüşdük. Təbrik eləyirəm. Və yenə yəqin ki, verdizə, mənim baltamı piskinə qoysun. Hə, göstər, görün baltanı. Bolta git-gedi, göşəkləşir buna. Al. Bu, nəyəsə. Bu, söhüşlə danışır. Bu, tərcümə eləmək də çətinlik çəkirəm. Yəni, söhüşsüz tərcümə. Orada arıqlayıb eləməyib. Arıqlayıb eləməyib. Yəni yeməyinə zada fikir verirmi? Ay, yala, istəyətə ki, qayğı keç. Nə qədəm deyinsə qayğı keç qardaşdır. Görün, nəyi soruşdur. Başqa nə lazımdır sizə?
Sənin Sindri уходит с головой в работу, он даже пожрать. Sindri işə başını qoşanda yaddan çıxarır yemək yeməkdə. Yaxşı, a biz kimsə yolduq? Qəşəng. Aha. Скучаешь? По этому придурку. Да вот ещё. Бәлкə bunu taxaq bizə təyib. Düzdür, bəxt azaldır, amma güclə qorumanı artırır. Gəlin bunu düzəldək taxaq. Niyə də yox? Всё, taxdıq. İkinci səviyyə qalxırıq. Biz hələ ikinci səviyyəyik. Təsəvvür edirsiniz, bu boyda oynayırıq, hələ ikinci səviyyəyik. Bu nədir bu arada? Gücdən gedir, qorumadan gəlir, qorumaya verir. Ah, bu da qəşəngdir ki, bunu düzəldə bilərik. Ancaq bu ancaq müsbət effekt verir. Ah, yaxşılaşdırdıq. Ah, yaxşılaşdırdıq. Yaxşı. Yaxşı, o da gedər. Bu nədir? Bu nədir? Artefaktlar. Bunu sat getsin. 15 min puldur. Gəlin biz siz nə edəyək? Deyən. Şini vur. Bizdə yox, bu yox. Bunu götür. Buna bax, burada daş yeri var, amma daşın yerinə heç nə taxmamışıq. Bura mən hansı daşı qoya bilərəm? Alfheimin çatlamış qəlbi. A, bizim bu götürdüyümüz daşlarda hansı ki heç birini istifadə eləməmişik. Qara elflərə qarşı 12% bizə qoruma verir. Prosta day çıxmış oradan deyə lazım deyil. Gücü artırır runun. Canımızı artıracaq bu. Bu bəxtimizi gətirir. Bəxtimizi gətirir. Cümləyə bax. Bəxtimizi artırır. Aha, bu güc artırır. Bu da can. 3% can çox artış verməyəcək. Zato 3% bu nədir bu arada? Mən niyə taxa bilmirəm. Bu borzuluq simvoludur. Məncə bunu qoyaq. Ən məntiqli gələn budur bir dənə arasında. Bu boyda şeylərin. Buna bax, burada da şey yoxdur. Yuva yoxdur daş üçün. Burada nə qədər XP-miz var? Uf, 10 min pulumuz var. Bizim hansı ara bu boyda pulumuz oldu? Bu nə stoika deyir? Stoikanı deyək. Nəsə zırt pırt. Nə stoika? Bu nədir? 5 dənə yer, 5 dənə adam seçə bilirəm. Bu nədir? Bu nədir? Ha, bu qəşəng bir şeydir. Bunu götürmək lazımdır. Götür görüm. Bu görürsüz baltanı atıram, sonra partlayır sonda. Uşağın oxlarından nə var? Uyda, uşaqda nələr açılıb? Bu nədir? Şok vurmanın müddətini artırır bu. Bu sürətini artırır. Bu zərbənin gücünü artırır. Bu nədir? Buna ayırır. Tokdan daha çox zərbə gedir. Bu daha çox keyləşdirir. Bu partlayışın əhatəsini artırır. Bu qəşəng məntiqli görünür mənə. Uşağın gücünü artırır. Bir də bunu götürək. Onsuz da 500 də qəpik quruş. Bu nədir? 250. Bu vabşi qəpik quruşdur. Uşağı inkişaf elətdirmək nəsə ucuz deyil. Uşaq saxlamaq niyə belə ucuz olmamalıdır? Bu nədir? Nəsə gözlüyüm bunu qaldırarıq sonra. Hələ ki Kratos əsasdır bizdə. Kratosun baltasız versiyasını qaldıraq mı gücünü? Lazımdır mı bizə? Baltasız, hə, bu əlis, bu nədir? Of, 4500-dir. Bu 500-dir. Gəlin ucuzdaralaq qəpik quruş olanları. Bu məsələn 1000 qəpik quruş sayılır. Yəni 1000 nədir ki, heç nə? Bu nədir? Ah, daş qaldırıb atmaq olur. Şeydə Leftörddəki tank kimi. Gəlin ucuz şeyləri alaq həqiqətən də. Yəni, məsəl üçün bu. Sonra bahalara baxarıq. Bahalılara. Uğraşdı. Bilsən, elə bil mağazaya girmişəm. Bilmirəm, hansı şirini atalım. Nəsə qəşə bir şeydir. Gəlin bunu alaq.
Aha, gücümüz nəyə çatır? Bu. Nəysə, məncə Kratosu çox babat belə maya qoyduq Kratosa. Bu nədir? Hə, bu əvvəlki şey istəyir. Kratosa babat maya qoyduq. Uğraşdı. Amma Atreya maya qoymuruq. Buna bax. Bu qəşəng bir şeydir. Arada bizə daş verir, yaşıl. Amma bunun da səviyyəsini qaldırmaq lazımdır. Yazıqdır. Nəysə, rədd ol, get. Bəsdir. Mənim sevimli ilanım hanı orada bu arada? O ilana baxmağı sevirəm də. Hanı o ilan? Geri necə qayda, oğul? Ha bax, gör nə zordur. Kayfulladı ilan da. Prosta havada durub. Havada deyəndə ya, prosta başını qaldırıb havada durur, baxır sağa sola. O vaxtı boynun treyleri çıxan, treyleri yox, hələ şəkilləri çıxanda, treyler bir yana da, bu ilanı görəndə çox qorxmuşduq ki, bu pisoda bununla dalaşacaq da. Yəni, qorxmaq birbaşa mənada yox, yəni, aha, Odin'in şeyini, poxunu görürəm orada sür. Belə narahat olmuşdum ki, pisoda yəni, bununla dalaşmaq var da, hələ PlayStation'a çıxan vaxt. Kratos bununla dalaşacaq zırt pırt. Heç təxmini belə eləməmişdim ki, bu dostlaşacaq bununla. Aha, mən bunu bir yarım saat bununla burada dalaşacağım elə. Ayda, qıl keçiri. Qıl keçiri, sən ölmə bax. Ya yox, ona dəyib deyəsən. Qıl keçir onunla. Yoxsa mənə elə gəlir, üstü dəmirdim mi onun? Ayda, burada ölçmək lazımdır. Ah, şo. Şo, əlayam. Ölçmək lazım idi orada konkret. Dayan, hədəf hardadır? Gəl mənə xəritəyə baxaq. Dayan, burada... Aha! Buradan daha qısa yol var imiş, hə? Düş görüm aşağı. Gəlin prosta qayıqla düşək gedək. Plus da ki yolda gedə görəyəm baçokların içində nə var. Aha, burada nəsə var. Pul var. Qəşək. Ölülərə pul lazım deyil. Sıraz götürdük. Yaxşı, indi ara gedirik. Orada bax, Thor'un heykəlinin arxasında. Bu nədir belə? Sandıq var orada bax. Görsən orada deyir şey var, heykəl. Heykəl yolu. Burada düşmək istəsən. Düşək bura, düşək. Nəsə xoşuma gəlmir ha buralar. Aç görüm nədir bu, oxu. Oğul, bu nədə ola? Bu nədə? Q2-yə nədə ola? Buna bax. Nədir bu? Nəhəngdir, ölü nəhəng. Aha. Toxa düşdük. Şo? Aha, sən... Belə şey deyilirsən. Yaxşı, mən də belə şey deyilirəm, bax. İkisinə də qoyum, qəşək. So. Zor döyüşürdünüz, kimdir? Aa, ruhdur bu. Aa! Sən ölüsən? Какая наблюдатель. Яхши, да нахш фикер вердин. Будь начеку, когда зажигаешь светильники. Сайты скитальцы тянутся к огню, словно мотыльки. Нәйсә, дер бу лампалары яндыран ди этиятта ол. Бәрі башқа кім сән бізі азад еледін, а? Бізі? Других духов. Дигер рухлары. Озере девяти их полно. Догадам рух бар ки бурда дейір. Чоқсу дүнияны тәрк елә білейір. Ама бізім дырнақ арасы бәқтіміз гәтірді, Мидгарды ілішіп қалмышыз. Өз іштәрімізі әл еләмәмістен әбәр. Бәлкі сән көм еләсін онлары.
У нас нет желания. Bizim sənə köməkləmək kimi istəyimiz yoxdur. Amma sizcə köməklədik. Просто yenə göy ışığını görmək istəyirdim də səmanı. Sağ olun. Nə verdi ala mənə? Balta üçün şey verdi. Buna bax. Nə qəşəng şeydə bu. Hamsını artırır. Bəxti, qorumanı. Amma məndəki daha güclüdür. Amma bu da. Məndəki eyni şey demək olar. Prosta rəngi fərqlidir. Şo, yox oldu. Belə çıxır ki, bunun hərəsi nəsə bizə fərqli bir şey verir. Buna niyə ölüb hamısı? Bunun üstündə daş bağlayıb. Evə kimsə bunu daş bağlayıb suya atıb. İyi bu da... İçərdəki nə idi belə? Ha, yuxarı çıxmaq üçün tutacaq. Ay yox, uşağı qaldırmaq üçün yer. Nə var orada? Hə, sep atacaq üstümə. Ay da, bura hər yer sep yerdir, buna bax. Bildiyin elə bir labirintdir də, prosta dağların üstündə, qayaların üstündə. Deyəm, biz bura bilsiz niyə getdik? Bax, bu sandıqdan ötürü. Musul pxeymini açarı bizdə. Belə. Üst tapdım. Ya başqa şey verdi. Это не только ключ к рунам Муспельхейма. Здесь ещё и руна пути. Отправимся в мир огня. А, Муспельхейма girə bilirəm indi day. Səyahət edə bilərəm ora. Zordu ki. Məncə bir bölümü ayrıca o dünyanı kəşf eləməklə keçirə bilərik. Qəşəng dəyərdi deməli bura düşüb gəzməyə. Çox qəşə bəxtimiz gətirdi yəni. Nəsə qaydaq gedək cadugara verək bu İmirin təpəsini. Burada məncə day get tapmağa bir şey yoxdur. Bu nədir? Bu nə lampadır orada? Qəribə bir şeydir. Nəsə uşaq deyir ki, baxmaq lazımdır da. Başqa ruhlara. Deyir, bəlkə o birisilərinə kömək eləyək. O da deyir ki, əşi, ruhlardır da, onların istəyini nəzər alsan. O da deyəsən, arada deyir ki, mamam olsaydı xilas eləyərdi. O da vaxtında soxdu içini. Heyf, anamız yoxdur, ana yoxdur bizlə burada. O ki, döyüşə bilirdi, hə? Hə, o gözəl döyüşürdü, vav. Kratos gözəl sözünü tanıyırmış, bilirmiş. Yan, indi qulaq as. Mən harada saxlayım ki, durub gedə bilim. Burada saxlamağa yer yoxdur. Həmin o heykəli kim qoyub onu? Hansı heykəli? Hə, bu heykəli, yəqin burada heykəli. Aha, buranı göstərir bizdə, xəritədə. Cadugarın evi bu tərəfdə istiqamətdədir, hə? Ha, burası da çıxdıq, bura nə pox yedik. Yoxdur axı buradan çıxmağa yer. Yəni, lift yuxardadır. Yəni, lift yuxardadır, mən onu sala bilmirəm axı. Gözdə nəyisə şey eləməmişik. Nəyisə nəzərə almamışıq. Gəlin, ən yaxşısı odur, buralara baxaq. Bəzən buralarda saxlamağa yer var. Olmasa, məcbur yuxarı qalxmalıyıq. Hə, maraqlı bir şey danışmaq istəyəmmi? Nə haqda? Nə demək? O nə deməkdir? Mamam həmişə nəsə danışırdı. Bir vaxtlar mən bir adam bilirdim. Onun heykələri qısa və faydalı idi. Qəşək səslənirdi. Bir şey yadına salarsan mı? O heykələrdən biri tısbağa və... Tısbağa və nə? Və doğuşan haqqındaydı. Onlar yarışmaq qərarına gəldilər. Ayda, tısbağa ilə doğuşanın hekayəsini danışır. Sən deyəsən, heç danışmağı bazarmısın. Yəni də qısa və net danış, deyək ki, qısa konkret. Tısbağanın hekayəsini bilirsiniz, deyək ki, tısbağa ilə doğuşan yarışır. Doğuşan da o qədəm özündən razı olur ki, uduzur. Çünki tısbağa onu loxlayır. Həyatda da elədir.
Ага. Вода убыла. Спартак Герман. Bundan yok. Да, я помню. Bundan Спартак. Ага. Əvvəl bura a. Buranı açdım elə. A, mən buraları birinci gələ açmalıyam toxunub. Bu nədir? Aha, mənə xəritədə 50 dənə yer qoydu ki, ged oradakı işarələrə, oradakı işləri bitir. Və hərəsi bir dənə yəqin ki, maraqlı bir şey verəcək. Belə elə, bölümlərin birində bunu eləyə bilərik məncə. Məncə bu İmirin başını dirildək sonra. Gəl. Gəl görüm balaca, gəl. İmirin başını dirildək sonra o 3 dənə hissəni, 3 dənə missiyanı keçərik. Bilirəm, cadugar hər çox şey bacarır, amma dirildə biləcəkmi başı? Bəs bacarmasa başı özümüzə saxlayacaq? Yox. Amma istəsən, amma istəsən deyir, balıqlara gicdirə bilərsən. İmirin başı, yazıq İmir. Nə qəşə buynuzlar var ya İmirin, buna Mimirin də doğrusu, İmir yox, pardon. İmir başqa şeydir. Gəl, baxdaq görüm. Təzə yeri açıldı burada. Aha, sönəsən ha. Buna bax. Mən də belə şeylə bacaram, bax. Tək səndə deyil o qalxan. Oh, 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 oh. Oh, oh, siz niyə belə elədiniz hamınız? Olmaz axı belə eləmək. Dayan. Kim mənə oradan şey elədi? Ayda atsa qalmışdı, vurardım yoxsa. Bu belə eləyəndə bu şeydir, keyləşdirirəm. Nəsə biz zibil cadugərlərdən nifrət edirəm. Cadugərlərə daha da olsa. Aha buna bax, burada biz bu şeyləri açandan sonra axı buraları fırlanmamışıq, olmamışıq. İndi hər yerə gəzib kəşf eləyə bilərik. Gəlin məncə biraz gəzək cadugərin yanına getməmişdən əvvəl. Çünki burada çoxlu faydalı şeylər ola bilər. Bilsiniz, indi bu oyunda necədir bilmirəm, amma bəzi oyunlar var ki, belə əlavə side questlər var, yəni əlavə side questlər deməyim də, əlavə belə kəşf olunacaq artifaktlar, faydalı şeyləri var, amma onları vaxtında eləməsən, sonra eləsən, gedib baxırsan ki, hamısı zəif-zəif şeylərdir. Bu nədir? Aç görüm bunu. Musulxeymin bütün qapılarını açdıq, tapdıq axı, bu nədir? Bu nədir belə? Bu nədir belə? Qəribə bir şeydir. Yəqin ki, onu da nəyinə satmaq lazımdır. Ah! Dən, yuxarı çıx, görün burada nə var? Qəribə şeylər var. Buradan ara. Yuxarı. Gözdə, burada nəsə yazılar var. Oxu, görüm yazıları. Geriyə tanrılar. Tanrıların yerindən tanrılar xoş qarşılanmır burada. Bura nədir belə? Aha. O, Teyana, ümid edirəm ki, bizi xatırlayır. Çüş görüm. Çüş görüm, Qaydarıq. Tələsmirik hələ ki, orada sandıq var idi. Gedə birinci sandığa çıx. Kimsə sümüklər var aşağıda. Hansı bekar gəlib bura düşüb görəsən. Gedə birinci sandıqları zadə işəliyik, onsa da arvad buradadır da, evi buradadır, heç hərə getmir. Gedə bir dənə o sandığı açıq, orada bir dənə sandıq var idi. Bu, bura qaydacaq, bura nəsə qəribə bir şeydir. Məncə bu yumru şarla əlaqəsi var, sadəcə hələ ki bilmirik necə. Bura düşə bilirik, yox, bura düşmək üçün hardansa aşağı düşməliyik. Yəqin buradan quru qurmaq lazımdır. Aha, yox, buradan deyilmiş. Bura düşmək lazım deyil. Oradan yol var. Buradan qaydaq. Gözdə, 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 gözdə. Diyan. Diyan, diyan, diyan. Buradan yaxşı qaydaq təzdən.
Hə, mən nə danışırdım? Hə, yəni sözümün canı odur ki, bəzi əşyaları indi ignor edirik, deyirik əsas sujet xəttinə keçək, amma sonra təzədən onlara qayıtmaq fikrimiz olsa, baxacaq ki, hamısının stroku keçib də, artıq hamısı zəifdir bizim üçün. Buradan ara. Ha, qız arvadın şeydir bu. Da evinin girişi. Bəs sual, mən aşağı necə düşüm? Sıbağan səsini eşidirəm. Ha, su. Atre, yanıma. Aha, burada da qəşəb bir şey tapdım. Bunu da belə biraz çəkmək lazımdır. Ağırdır. Yox, amıq, yüngüldür. Aç da. Ha, nədir? Material, material lazımdır. Həmişə material lazımdır. Çünki Afrika. Aha. Bir, ikincisi buradadır. Aha, bunu niyə aça bilmirik? Nəsə qəribə sıxalxımlar bağlayıb. Yaxşı, bir dənəsi qalıbdı bu işarənin. Aha. Qəşəy, bu nədir? Ümid edirəm ki, salxımları partladır bu. Ya yox? Yox, salxımların işi deyil bu. Teni vur, partlat onu. Qəşəy, orada gizlin qapı var. Və burada da kimisə meydi. Və orada da nəsə yumru lampışqa. O lampışqalarla nəsə işimiz olacaq 100%. Çıx görüm yuxarı. Üçüncü runu tapsaq çox qəşəng olar. Tapmasaq biabırçılıq olar. Nə qəşə yerdə burada? 3 dənə sandıq. 3 dənə yox. Hə, tana üçüncü run. Çox qəşəng. Bu gizlin otaqdır. Məncə bunu prosto işarələyək. Burada deyir sehirli qıfıl var. Sadəcə qıfılı aça bilmirik hələ ki. Xəritədə də işarəsi qoyuldu. Bax, əsas oydu. Bu nədir? Oğul. Bir dənə də xəzinə xəritəsi. Gözlə, bu nədir belə? Nadir tilsim. Daş. Spağanın yatdığı yerdə deyir, şey eləmişəm. Spağanın yatdığı yerdə xəzinə əkmişəm. Və gizlətmişəm. Qəribədir. Yuxarı çıxaq. Spağanın yanında axtaraq onu. Aha, bu nədir bilmirəm, amma gözdə. Gözdə çünki niyə? Çünki oradakı sandığı açmaq lazımdır. Gəl birinci sandığı açaq, sonra qayıdaq. Nəsə qəribə maraqlı bir şey var orada. Ədib. Bu boyda kişi uşağın üstünə əxliyib keçə bilmir. Buynuz. Qəşək. Qəşək. İndi əsəbimiz də artdı. Qəşək. Babat belə inkişaf eləyir ya. Öz aramızdır. Çıxaq bir dənə, mənə maraqlıdır o xəzinə nədir? Çox nadir nəsə əşya var o xəzinələrdə. Çıspağanın yatdığı yer dedi. Gözlə bir dənə baxım. Çıspağanın yatdığı yer. Burada. Çıspağanın yatdığı yerdə. Qırmızı yarpaqlar olan. Sonra mamır yaşıl olan. Nəysə, yaşıl mamır, qırmızı yarpaqlar. Meşədən söz gedir. Ayda, yenə. Handadır bu cındır. İki dənədirlər. Bir dənəsindən zorla döyüşürəm. Aha, pis vaxtı vurdum. Ya, yox. Yox, don vurdum birini. Ox, düz mənə tapdı, poxu. Konkret bunlarla dalaşmaq, bunların elə cındırıq deyil. Nə bax. Vursan, xiyarın oxları da təsir eləmir, uşağın. Bir anlıq buna bax, dondurur.
öyle de. Neyse, bununla dalaşmak əziyyətdir. En zəhləm getdiyim düşman budur. Yenə o yekələr, nə bilim trollar falan, hamısı əyləncəlidir. Bu, vabşi nifrət edin onlara. Bu da deyəsən, nəsə bir siz nəyə oxşuyur? Elə bir o tərəf hoplanmaq için qamçı kimi bir şey lazımdır, oradan tutmaq için. Mənim ağlıma gələn ilk şey odur. Yəqin ki, Warcraft, God of War oyunu çox oynamışam. Deyə təxmini tuta bilirəm məntiqini. Ayda buna bax. Onu aşağı salmalıyıq ki oradakı sandığı götürək. Ama oradakı sandığı açsa hələ ki çətin söhbətdir. Buradan da çıxa bilmirik. Çəkə bilmirik. Okey, onu o tərəfə çəkək. Neyse. Buradan çıxmalıyam. Bunu da kəsə bilmirəm hələ ki. Yaxşı qaydaq. Buydu, ona səs idi ola. Gəlin qaydaq çıspağanın yanına. Daha doğrusu arvadın yanına. Gedək çıspağaya. Gəl. Spağanı da orada xəzinəsini götürək mütləq şəkildə. Buradan mı çıxmışdıq? Haradan çıxmışdıq? Yox, yox, gözlə buradan deyildi. Buradan. Buradan çıxmışdıq, hə. Gedək həmən o spağanın yanına, spağanın yatdığı yerdə xəzinə var. Xəzinəni də götürək. Sonra da gedək arvadın yanına. Arvad kəlləni dirilsin. Məncə belə arada yan missiyalar deyək də, buna side questlər deyək. Yan tapşırıqları eləmək maraqlı olar. Aha, qəşəy, bura daş qoymaq lazımdır, daşımız yoxdur. Aa, var. Deyirəm, sonra özüm tapıram həll yolunu. Gəl bura, gəl bura, gəl bura, gəl bura. Belə eləyək də, yəni təkcə əsas missiyaya fokuslanmayacağım. Yolda, yanda, sağda, solda nə missiyalar olsa. Yandır, görün bunu. Sən, сюда. Oğul, bura. Yani, tərcümə eləmirəm, da özünüz bilirsiniz. Aa, mən elə kakraz maraqlı idi elə. Mən də çıpaq haqqındadır. Hə? Frigin duası. Ay, cəhnəm oldu da. Duamı azad oxuyacağım elə. Привет, Чёрли. Твоя подруга здесь? Salam, Чёрли. Sənin Она сказала, что её так зовут. А, спаган адı Чёрлиди. Голове Чёрли. Deyir, padruqan buralardadır mı? Qız deyir, arvad deyir. Dəridi bura. Boşa düşmədim. Burada nə gəzirsiz, ala? Deyən, bunlar burada nə gəzir? Bunlar burdaydı ki. Bəs mən biləm, bura qorunmuşdu axı. Ah, yenə. Nə qədəm var ki? Aslında zayıflardı için seviyor yazmağına bakma. Aha. Eşek. Balaza bazarı ver. Oo, olmaz axı el elmək. Məncə qıza nəsə olubdu, ya da ki qızın qalxanı mı pozulub, yoxsa bilmirəm nə. Çünki buralara düşmən gəlməməli idi. Ya bizim arxamızda mı gəliblər? Ha, bu da variant. Ola bilər. Hə, nə oldu? Deyir, heç nə deyir. Təcrübə qazansan. Bu nədir? Oxu görüm. Oxuya bilərsən, hə? Quzğunların tanrısına ölüm. Və nədir bu? Dar ağacının və qarğaların. Bu nədir la? Aha. Nəsə orada var idi. Deyəsən o sandığı aça bilmirik. Çox deyil. Dayan, 2 dənə. Olmaz axı belə eləmək. Hayda. Qiymələr səhv saldım. Neyse. Mən də bab elə bir şey dedim. Bağa bax. Of. Buna bax. Bunlar bəzən.
Давай, доща. Шорт. Все. Nəsə qəribə şeylər baş verir, xoşuma gəlmir ha. Öz aramızdır. Bunu aça bilmirəm indi. Aha. 3 dənə peçat tap. Aa, yaxşı, peçat. Hanı peçat? Vur. Aha. Gördüm peçat. Aha, mən hardan bilim hansı peçatlar lazımdır indi? Adətən yanlarda yazır hardasa. Bu şarı oraya da belə qoymuyorlar. Məncə o şarı götürüb sonra şarı açmaq üçün nəyisə tapıb sonra qayıtmalıyıq bura. Dana görürəm, düz bax oradadır. Amma hansını seçmək lazımdır? Ya heç bir işarə yoxdur. Şurada. Ora. Burada bu nədir həqiqətən də belə? Buna bax. Daşlar. Winter, külək. Yəqin ki aşağıdakı bu. Aa, aşağıda qum şeyi var, kasası var imiş. Gedək görək. Gedək. Prosta bura qayıtmalıyıq nə vaxtsa. Çünki tapmalıyıq da, yəni kod açarıq. Atrey arxamca. Görmüsən belinə yapışıb gəlib. Gəl bura görüm, gəl qumun üstünə külək yaz. Gəl. Ne deyir orada? Neyse, quş adı soruşur. Hündür okyanda üzürlər. 3 tane quş adı yazdı. Aha. Ha, kayf. Kayf. Ağzından sandıq var. Aha. Ne var orada maraqlı? Bu nədir? Ceyran. Yes, uşaq üçün şey tapdıq. Uşaq indi ceyran çağıra bilir. Burası təbii ki onu götürməyəcək, çünki maraqsızdır. Aha. Bu arada gözdə görmür. Nə demişdi? Demişdi, çıspağanın yatdığı yerdə yaşıl şeylərin içində tilsim şey var, xəzinə var. Çıspağa burada yatır. Məlum məsələ. Baga burada yatırsa bunun şeyi hardadır? Sən deyil. Xəzinəsi. Bax, qırmızı, bax, mavi, yaşıl mamır buradadır. Qırmızı yarpaqlar da buradadır. Aha, çıspağanın arxa tərəfi də gerə evin o birisi tərəfinə girəsən. Nəysə. Nəysə, yəqin ki evin o birisi tərəfində girmək lazımdır ki bunu şey eləyəsən. Tapasan. Spağanın yatdığı yer yəni buralardır. Отец, она здесь. Ata, o buradadır. Я очень, очень рад тебя. Mən çox şadam, şadam sən görməyim. Mən bilirdim ki sən sağsan. Привет. Salam. А ты можешь оживить? Дир, baş dirildə bilərsən? Я не очень понимаю, что. Başa düşmürəm nə. Погоди. Başa düşmədim. Onu sən hardan götürdün? Etistreli. O oxlar, onları ver mənə, tez. O hədiyyədir. Nə deyirlərsə ona görə elə. Başa düşmədim, bu bundan niyə qorxdu? Bu çox təhlükəli oxlardır. Sehirli, yenə görsən məhv elə, yaxşı? Sən məni başa düşdün? Cavab ver. Bu niyə belə həyəcanlandı? Az sakit dur. Görsəm öldürərəm, yaxşı. Məhv eləyərəm. Çox yaxşı, bağışda. Görsən mənim oxlarımı götürə vəzinə, onlar mənə heç lazım deyilindən sonra. Vəsə da, ağzından bunu götürək, deyişinə. Huh, nə başdı orada, de görüm. Qurt da. Sən heç bilirsən bu kimdir? Sən öldürdün onu. Onun xahişinlə. Он dedi ki, sən onu o dedi ki, sən onu dirildəsən. Mən səhv salmadım. Xahiş edirəm.
Неси его к столу. Стол Апарона. Эмили. Хаш пişirəcək. Я уже очень давно не занималась древним магией. Qədim seyirdən çoxdan da məşğul olmadım. Давай, saxla bunu. Давай посмотрим. Görək. Ну, к счастью, голова не сильно сгнила. Baş elə də çox çürümədi, beyin də bütün yerindədir. Хороший срез. Yaxşı kəsmisən deyir. Отрубить голову не кому-нибудь, а ему. Başını kəsmə. Heç kimin yox imini bununa. Ümumiyyətlə ümid edirəm ki, bilirsən, nə qarsan. Hə, indi başı suyun altında tut və buraxma. Başa düşdün? Yaxşı. Qədim sehir. Ağzına qurtlardan doldurdu, altına krem çəkdi. Sö, burax, bəsdir. Qurtlar qaytardı. Получилось. Bacardın. Покажи. Alındı. Göstər mənə. Эй, Мимир. Эй, Мимир. Eşidirsən? Да. Ha. Хорошо. Yaxşı. Tüpürdüz nə? Давно не видел. Фрея, çoxdan görüşmürdük. Yaxşı görünürsən. Mən bunu ancaq onlar üçün elədim. Mənim fikrimcə sən ölsən daha yaxşıdır. Baş əyərdim, amma bacarmıram. Bağışda. Bilsəydim ki, Freyadır. Freyadır meşədəki. Heç xahiş eləməzdim. Bilsə Odin ki, Mimir çöldədir. Dayan. Çox məlumat oldu bir anlıq. Tərcümə eləyib çatdıramıram. Dirək elə. Nəysə. Freya tanrıdır. Qadın tanrıça. Yadıma sala bilmirəm amma tanrılarda hierarxiyasını. Və bunu bizə deməmişdi. Kratos buna görə əsəbləşdi. Ona güvənmək olmaz. Çünki o tanrıdır. Sənə heç nə öyrətməmişəm. O ki, bizə kömək elədi. O yalan danışır. Kimsə öz sirlərini sevir, ona görə də qınama. Deyir mənə, hansısa başın fikri lazım olanda. Lazım olanda sual verərəm, deyir. Последний великан Мидгарда, разумеется. Кто ещё укажет? Дер bizə kim yol göstərəcə Jotunheim-a? Ты что, можешь с ним говорить? О да. Уй да. Больше никто Мидгарда не видит. Конечно же, кроме меня. Уй да. И, кстати, Йормунганд блестящий собеседник, хотя по виду этого может и не скажешь. Тема надо, qısa izah edeyim. Freya tanrıçadır. Dedi ki, Odin bilsə ki, Mimiri başın kəsib aparmısan, öldürmüsən vəbşə Mimiri. Çünki bilmir axı, aparmışıq ya ölüdür, ya sağdır. Qəzəblənəcək. Və özü də Freya tanrıçadır. Prosta yadıma sala bilmirəm ardıcılığını. Kimin qızıdır, kimin yoldaşıdır bilmirəm. Bilən yada salmaq lazımdır bunu. İkinci zor xəbər. Jotunheimə getmək üçün bizə lazım idi nəhəng. Sonuncu nəhəng isə tapın kimdir? Təbii ki, Yormugand, yəni çöldəki o ilan. Və bəxtimizdən bu hər dili bilən, hər şey bilən Mimir onunla danışmağı bacarır. Çünki onun dilini bilir. Və heç bir şey deyir, gedək danışdıraq onu, o bizə yol göstərəcək. Mən də bu bölümü burada sonlandıra bilərəm, ən maraqlı yerdə. Növbəti bölümdə artıq gedirik ilanla danışmağa. İlan da bizi başqa dünyaya yola salacaq yəqin ki. Hə? Məncə belə tez qutarmayacaq. Bəndən baxım görəm neçə faiz keçmişik oyunu. Oyunu hələ keçmişik 23%. Məncə hələ 4-də 1-ində isə indi əlavə missiyaları qoysaq kənara 3-də 1-ni keçmişik yəqin. Məncə səyahətimiz hələ uzun olacaq. Mən sizlə sağollaşıram. Növbəti videolarda görüşənə dək.